1991-1997-ci illərdə ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar hərbi xidmət edərkən xəsarət alması nəticəsində əlilliyi müəyyən edilmiş şəxslərə və onlardan vəfat edənlərin bəğəsələrinə birdəfəlik ödəmənin verilməsi üçün hazırlıq işləri artıq yekunlaşır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən xəbərə görə bu barədə müvafiq komissiyanın iclasında bildirilib. Komissiyanın sədri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlil Babayev vurğulayıb ki, Prezident İlham Əliyevin 23 dekabr 2021-ci il tarixli fərmanın əsasən icra olunacaq bu yeni sosial dəstək e, proqramı müharibə əllərinin sosial müdafiəsində daha bir qayğını ifadə edir. Komissiyanın təklifləri təqdim edilib və bu təkliflər əsasında müvafiq qayda təsdiq edildikdən sonra ödənişlərə başlanacaq. Bildirilib ki, qeyd olunan bir dəfəlik ödənişlər də elektron sistem üzərindən proaktiv təyin olunaraq nağdsız qaydada müvafiq şəxslərin bank hesabına köçürüləcək. Adiətli qurumlar tərəfindən 1997-ci il avqustun 2-ci gününədək xəsarət alan hərbi qulluqçularının və daxili işlər orqanları əməkdaşlarının onlardan sığortu ödənişi verilməsinə dair məhkəmə qərarı olan şəxslərin və artıq sığortu ödənişi verilmiş şəxslərin siyahıları əsasında hazırda dəqiqləşdirmələr aparılmaqla ödəniş ediləcək şəxslərin siyahısı müəyyənləşdirilir. İcazədə bir dəfəlik ödənişin verilməsi üçün aparılan hazırlıq işləri müzakirə olunub. Xatırladaq ki, 1991-97-ci illərdə ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar hərbi xidmətdə olarkən xəsarət alması nəticəsində əlləyi müəyyən edilmiş şəxslərə veriləcək bir dəfəlik ödəniş birinci dərəcəli əlliliyə görə 8800 manat, ikinci dərəcəli əlliliyə görə 6600 manat, üçüncü dərəcəli əlliliyə görə 4400 manat təklif ediləcək. Onlardan vəfat edən şəxslərin bəzələrinə də bu ödənişlər veriləcək.